Why wait to say, at least I did it my way. And it was all about you. Now I feel so far removed. You are the one thing. DJ sözü disk jockey sözündən götürüb, diski idarə edən deməkdir. DJ-lər əvvəllər vallarla işləyirdilər, plastinkalarla. İndiki dövrümüzdə müasir elektronik avadanlıqlarda CD playerlərlə işləyirlər. Bir mahnıdan digər mahnıya keçid edən şəxslərə deyil. Musiqi mənim həyatımın ayrılmaz bir hissəsidir. Musiqiyə mən maraq göstərməyim ən çox ondan irəli gəlir ki, musiqi məni xoşbəxt edən bir vasitədir. Və mən musiqi vasitəsilə də insanları xoşbəxt edirəm. Yəni, mən ən çox özümdə bir xüsusiyyət kimi deyim ki, insanları xoşbəxt etmək üçün musiqini seçmişəm. Musiqi həyatın bir ayrılmaz hissəsidir. Özüm normalda klasik musiqilərə qulaq asıram, amma insanları əyləndirmək üçün daha əyləncəli, daha ritmik musiqilər verirəm. Və insanları xoşbəxt etmək də məni xoşbəxt edir. Mən, yəni DJ Xaliq Bağırov, başqa DJ-lərdən güclü və zəif tərəfini deyə bilmərəm. Amma musiqi stilinə görə mən daha çox ritmik, elektronik musiqilərə üstünlük verirəm. Digər DJ-lər başqa növ musiqilərə üstünlük verir. Yəni, hər kəsin musiqi zövqü fərqli-fərqlidir. Bəzi insanlar var, onları sevir, bəzi insanlar var, mən musiqi stilimi sevir. Çalışdığım qədər mən Avropa və Amerikada festivallarda, DJ-lərin festivallarda qoyduğu musiqilərdən istifadə edirəm. Elektronik və daha çılğın musiqilərdən istifadə edirəm. Xaricdə mən DJ-liyə ilk dəfə başlayanda mənim kumirim olan David Guetta ilə istəyərdim eyni səhnədə olan və gənc DJ-lərdən Martin Garrix ilə eyni səhnəni bölüşmək, yəni mənim arzularımdan biridir. Azərbaycanda isə stilini çox bəyəndiyim DJ Twist ilə eyni səhnədə olmaq istəyərdim. Yaşlı nəsil elə də yaxşı qarşılamır. Orta nəslin müəyyən qismi yaxşı qarşılır, müəyyən qismi çox da bəyənmir DJ-lərə. Amma ən çox gənc nəsil DJ-lərə daha yaxşı münasibət göstərir və tələbat ən çox gənc nəsildədir. Hal-hazırda aranjman elətdirdiyim öz musiqim var, onun üzərində klip çəkilişləri davam edir. İnşallah hazır olandan sonra izləyicilərimin təqdimatına verəcəm. Sonradan yenə DJ Xaliq Bağırovun, yəni öz musiqi stilinə uyğun musiqilər bəstələyəcəm, yəni digər DJ-lərdən seçən. Sonra yeni proyektlər, yeni çəkilişlər, Azərbaycandan kənarda, Türkiyədə və yaxud başqa bir xarici ölkələrdə konsertlər vermək planımda var. İlk olaraq öz yaşadığım şəhərdə, yəni Gəncə şəhərində gənclərə konsert verib onları əyləndirmək planımdadır. Go.